Salam mənim gözəl millətim. Hər vaxtınız xeyir olsun. Mən Mehdi Elxan Elmanoğlu. Bundan öncə də YouTube-da bir video paylaşmışdım. Mənim atam 92-ci ildə Qarabağ müharibəsində 2 kimi şəhid olub. Özüm də əsəri xidmətimdə 2004-cü ildə bir xidmətdən sonra bildiyiniz kimi ağır xəsarət olmuşam. Hazırda mənim sol ciyərim yoxdur. Yəni bilənlər bilir, bilməyənlər də bilsin. Biz atabala bu vətən uğrunda olmuşuq. Bu vətənə canımızı qoymuşuq. Amma bir gün bu vətəndə bizə baxan yoxdur. Mən oksigen aparatından yaşayıram. Oksigen balonundan yaşayıram. Mən bundan öncə imkanım olmadığına görə Azərbaycanın qeyrətli mərd oğullarından kömək istədim. Aparat istədim. YouTube kanalından vasitəsilə sağ olsunlar. Mənə 3 dənə aparat göndərdilər. Amma günkü günü onunla da yaşamaq olmur. Çünki hava hər gün burnumda, burnumu daha dözmür. Burun kanallarım yarı olubdur. O naporla hava vurur, əmələ gəlmir. Mənim şikayətim Tərtərovun rəhbərliklərindəndir. Tərtərovda mənə kimi xəstəyə baxan yoxdur. Heç kim baxmır. Bizim cənab prezidentimiz şəhidlərlə bağlı gördüyünüz kimi, bildiyiniz kimi güclü imtiyazlar verir, baxılır, şəhidlərə baxılır. Amma mənim bir xəstənəm var, bir mən varam. Yeriyə bilmirəm, gedə bilmirəm, gələ bilmirəm. Bizə də baxan yoxdur. Tərtər rayonunda rəhbərliyi, icrabatçı sırf alverlə məşğuldur. Gedib dənizə kömək eləmir. Yəni bunu keçən videoda demişəm. Anama deyir ki, gedə oğluna donuz əti yedirdi. Mən son yəni mənim axır yolum, çıxış yolum budur ki, mən bu dövlətdən yalvarmaq istəmirəm. Da yalvarmıram, tələb eləyirəm. Mənim haqqımdır. Mənim haqqımdır ki, mən atabala biz bu vətən üçün can qoymuşuq. Məni müalicə eləsinlər. Mən ayrı heç nə istəmirəm, nə yemək istəmirəm, nə çörək. Məni müalicə eləsin, mənim nəfəsimi açsınlar. Ki, mən rahat nəfəs ala bilim. Mənim anam nə qədər mə balon daşısın. İşıq keçir, aparatlar, atasək aparatı, aparatlar topla işləyir. Tok işıq keçəndə balon, ana balonu qoş, ana balonu qoş. Gecə yata da bilmir anam. Mən bu vəziyyətdəyim, mən cənab prezidentimizə səslərləm buradan. Ki, Tərtərovda alver gedir. Tərtərovda sırf icra batısı müstəqim müəllim Tərtəri satır. Bu adam xəstəyə baxmaz. Baş həkim deyir, maraqlanmır, mən elə bir meyit. Nazirəyə götürmüşük, məktub yazmışıq. Nazirə götürür bura ki, bu haqda bizə məlumat verin. Deyir, ölümcül xəstədir. Axı, xəstəni gərək müalicə eləyib dirildəsən, baxan yoxdur. Bu dövlət mənə baxmasa, kömək eləməsə, asfaltın qıranda neyib töküb, ya da cirakibədini qalanda. Özümü yandıracam. Çünki bu yaşamaqdansa, hər gün diri-diri belə yanmaqdansa, bir dəfə yanmaq, iki kimi yanmaq bəsdir. Yaxşıdır, gözəldir. Ona görə də mən cənab prezidentə səslənirəm ki, biz dədəbala səni qorumuşuq, cənab prezident. Sizi qorumuşuq. Siz bugün prezidentsiniz, atam şəhid olub, mən də belə olmuşam. Füzulun dağlarında əlimdə avtomat qorumuşam ki, erməni bəri keçməsin. İndi məni sağaldın. Mən sizdən tələb edirəm, məni sağaldın, mənim nəfəsimi özümə qaytarım. Ki, mən yeriyə bilirəm, mən ayrı heç nə istəmirəm sizdən.